Türkiyədə yeni növ koronavirus pandemiyası ilə mübarizə məqsədilə qadağaların sərtləşdirilməsinə baxmayaraq gündəlik yoluxma sayında kəskin artım müşahidə olunur. Səhiyyə Nazirliyi xəbər verir ki, noyabrın 18-də Türkiyədə 158.811 nəfər testdən keçirilib. Onlardan 4.215 nəfərin testinin nəticəsi müsbət çıxıb. Gün ərzində bu xəstəlikdən 116 nəfər dünyasını dəyişib, 2.592 nəfər isə sağalıb. Ölkə üzrə indiyədək koronavirus infeksiyasına yoluxanların ümumi sayı 425.628 nəfərə çatıb. Qeyd edək ki, təxminən bir ay əvvəl Türkiyədə gündəlik yoluxma sayı 1500-1700 sutqada ölüm halı isə 50-60 nəfər civarında dəyişirdi. Hazırki yoluxma və ölüm sayı bir ay əvvəlki ilə müqayisədə təxminən 2.4-2.6 dəfə çoxdur. Mütəxəssislər infeksiyanın hazırki yayılma vəziyyətini kütləvi yoluxma həddi kimi qiymətləndirirlər.